saklıyı, biz zafer çalacağız. Müharibənin ilk günlərindən uğurlu döyüşlərimiz ardıcıl olsa da qələbə asan qazanılmırdı. 30 il düşmən tapdağı altında olan torpaq addım-addım, güllə-güllə geri alınırdı. Hər qarış torpağa şəhid qanı da axıdılırdı. Oğuldan doymayan ata, atadan doymayan oğul. Pilot olmaq istəyirdi. İndi ruhu göylərdədir. Hər şey əladır deyib şəhid olan Fuad Məmmədov. Həmən gün mənim saatim dayandı. Amma bunun 3 saatı, hansını ki öz əlində idi vurulan vaxtı. Hələ də işləyir, qan içində idi. Həyatını vətənə, adını oğluna verən şəhid Şahin Allahyarov. Nəsə olsa eləsə mən oğlumuza adım mənim adımı qoyarsın onda. Biləndə onlara deyərsin ki, Atos sizi çox istəyir, oldu mu? Çox istəyirdi ya, canından keçə biləcək qədər çox istəyirdi. Artıq ikinci Şahin dünyaya gəlib, əlbəttə çox fəxr ediləsi bir haldır. Bir mahnı ilə həyatı dastana dönən şəhid Xudayar Yusifzadə. Dumanlı dağları başında durdum, dumadan özümə bir xeymə qurdum, keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalə zar vətən yaxşıdır. Şair sorma vətən, nədə yaxşıdır. Adı gəncək ölüm. Dastana döndü, dastana döndü.